Bir daha xoş gəliriz əziz və hörmətli həmkarlarımız, Yunus TV-nin canlı yayınına başlayırıq. Bildiyiniz kimi, bu gün biz şəşənbə gününün, yəni 2-ci günün verilişinin davamında dil və ədəbiyyat haqqında hazırlanmış bir kitab haqqında söhbət eləyəcək və kitabın yazarı, hazırlayanı Əlibəy Məhəmmədi və ya Əlibəy Məhəmmədi Güneyli ilə birlikdə həmin günün söhbətinin davamında bu gün yenidə sizinlə birlikdəyik. Sabahın, yəni cümə gününün verilişi ə Urmu gölü haqqında olacaq Sayancavat bəy ilə bir ə, Amerikadakı universitetlərin birinin ustadi ilə söhbət olacaq o, Urmiya gölü haqqında, ə, Urmiya gölünün quruması, onun ziyanları və s. Şənbə günü biz çalışacağıq ki, ə, neçə indi 3-cü həftəyə gəlir az qalıcı biz ə, İran'da olan hadisələrlə bağlı bəzi tanınmış İran rejiminın tanınmış adamları haqqında bir neçə dəfə söhbət etmişdik. Bu gün bu şənbə günü yenə də çalışacağıq o məsələyə qayıdaq. Kanunu Vukalay Azərbaycanın Şərqi və Ərdəbil. Ərdəbil və Şərqi Azərbaycan vəkillər birliyinin məsullarının rejim tərəfindən dəyişdirilməsi və onların yerinə Hizbullahın gətirilməsi haqqında da mümkün qədər söhbətimiz olacaq şənbə günü. Və həmçinin Şənbə günü biz ayrı bir məsələni də haqqında danışacağıq. Bilirsiniz ki, Khorramabadda Sipay Pass-ın mərkəzi dağılmışdı. Bomb orada mühəmmat və ya o patlayıcı maddələrin qaldığı yer yanğın olmuşdu. Orda od tutub yanıb və rejimin özünün dediyinə görə 13, bəzən hətta bir xəbərdə 17 nəfərin onların dediyinə görə şəhid olmasından xəbər verir, amma Ə, təxminən 35-dən çox adam ölmüşdür. Ə, rejim əlbəttə bunu az göstədir və son məlumatlara görə 47 nəfərə sığıbdi ölülərin sayı. Ə, böyük bir faciə, təbii ki, Sipay Pass-ların kontrolunun kontrolunda olan mühümmatın partlaması ə, haqqında biz söhbət eləyəcəyik. Niyə? Çünki bu gün də biz görürük ki, Xorram şəhərində Ə, bu Horram şəhərində yenidən bir partlayış olubdur. mühümmatın saxlanılan yeri və orada da İranın rejiminin dediyinə görə bir nəfər ölüb. Əlbəttə çox adam ölübdür. Ə, bu göstərir ki, İran rejimi əlində olan bütün dünyanın sahibi olan mühümmatını, bombunu, nə bilin, kükürdünü sağlam yerdə saxlaya bilmir və indi biz görürük ki bu şəhərdəki rejimin təzəlikdəki neçə ildir milyardlar dollar pul xərç edib təzəlikdə onu açmağa çalışacaq bu şəhərdəki atom mərkəzi hələ atom mərkəzi açılmadan əvvəl onun müəyyən yerlərində dəliklər vücuda gəlibdir və neçə ay rejimin özünün dediyinə görə 3 ay, 4 ay bunu gecikdirirlər ki, o dəliyi tutsunlar ta atom məsələsi çox həssas bir məsələdir. Ekspertlər və ya mütəxəssislərin dediyinə görə bu şəhər işə düşəndən sonra bütün o məntəqəni, Ərəb ölkələrini, İranın özünü, Pakistanı, Ərağı da bir qətər gözləyir, bir təhlükə gözləyir bular əgər əllərində olan bombu sağlam saxlaya bilmirlərsə atom mərkəzini necə idarə edəcəklər. Yəqin ki, fikirlirlər ki, səlavatla və ya imam zamanı çağırmaqla və ya dua yazmaqla bu məsələ həll olacaq. O məsələ onla həll olan deyil. İndi ekspertlərin və ya mütəxəssislərin dediyinə görə İranın elektrik düzəltmək üçün atom atom mərkəzini İranın öz adamları idarə elə bilməyəcək. Ruslarla ndakı bunların arası dəyir. Getdikcən daha da ağırlaşır və e, bu məsələnin nə qədər həssas olduğuna görə e, Pakistanın vəzirü umur xariciəsi və ya xarici işlər naziri bu gün danışıbdır ki, e, İran cərəhbu işindən geri çəkə oturaq. Yəni Pakistan iki dünənəcə İranı dəstəkləyirdi. Hətta bəzi tapda da yazıbdı ki İranın atom məsələsinə Pakistan da çox narahatdır. Və Pakistanın da narahatçılığı mütəxəssislərin dediyinə görə bundan ibarətdir ki, onlar da bilirlər ki, görürlər ki, artıq İran bu məsələni nəzarət eləyə bilməyəcək və bütün məntəqəni bu orada bir atomu iş başlayandan sonra hər hansı bir binanın özündə və ya o mərkəzdə bir dəlik vücuda gəlsə və ya bir təsadüf olursa Buday Khorramabadda sipahi passlarını mərkəzi də el ki, partiya orada 37-dən 47-yən adam elə. Onla qutarmayacaq. Onun əşyələri yüzlər kilometr ətrafı bir cəhənnəmə təbdil eləyəcək. Onun içində biz bu həftə şənbə günü danışacağıq. İranın atom mərkəzi ki, bunlar deyirlər, nə qədər deməli kontrol altında ola bilər. Bunun haqqında biz şənbə günü danışacağıq. Bildiyiniz kimi, ə, indi Beynəlxalq Atom Mərkəzinin enerjisinin mütəxəssisləri ki, İranın anlaşması ilə gəlib İranın atom mərkəzlərinə baxırlar, kontrol edirlər. Onların dediyinə görə santrifuqlar ki, İran işə qoyub başlayıbdır. Onların təqribən 4000-dən çoxu bu gün işləmir, xarab olubdur və ya idle yazırlar. Yəni ə, sakit saxlayıblar. Səbəb də yenə də mütəxəssislərin dediyinə görə ondan ibarətdir ki, o santrifuqların biri dəsəsəns içindən partleyibdir. Və çox bir xəternaç bir vəz gəlir İranda. Bunun haqqında biz şənbə günü danışacağıq. Bu gün isə yenə də ana dilimizə qayıdırıq. Mən həm vətənnərimizdən şənbə gününün verilişi üçün hər kəsin fikri olsa, xəbəri olsa, məlumatı olursa və ya məqaləsi olsa, istərdim ki, bizə də göndərsinlər ki biz e, mümkün qədər şənbə gününə e, e, biraz daha da çox hazırlığımız olsun. E, bu gün isə biz e, ana dilimizə qayıdırıq. E, dilimizin gramerini, yazı e, qaydalarına, dilimizin qayda-qanunlarına qayıdırıq. Kitab hazırlanıb bu haqda kitablar var əlbəttə. Birini də e, əziz sən vətənimiz, milli faal və e, Ə, hər halda ana dilini hamıdan da çox sevən Əlibəy Məhəmmədi hazırlayır, hazırlayıbdır. 2 dəfə çap olub 3-ncüsünü təkmilləşdirir. Təbii ki, özünün də dediyi kimi hədəfi burada ə, o kitabın haqqında danışmaqdan budur ki, kitab haqqında söhbət olunsun və hər kəsin fikri varsa deilsin və bu kitabı çap eləmədən əvvəl, yenidən çap eləmədən əvvəl hər hansı bir qüsurları olarsa, onlar da düzəlsin. Onun üçün biz də ümid edirik ki, həmmətənlərimiz e, kitabın haqqında Əli bəy Məhəmmədinin e, dedikləri haqqında hər hansı bir e, fikirləri varsa mütləq e, təmas tutsunlar, əlaqə yaratsınlar. Biz keçən dəfə verilişimizin ikinci qismətində Əli bəy Məhəmmədinin e-mail adresini qoyacağıdı pəncəriyə. E, o olmadı bu gün, amma ikinci verilişimizin ikinci bölümündə Əli bəy Məhəmmədinin e-mail adresini də qoyacağıq ki, Özünüz birbaşa Əlbəy ilə söhbətləşəsiz. Hər kəsin fikri var. E, yazdığı, hazırladığı kitab haqqında e, və ya təklifiz vardı və ya təşviqiniz var, bilə xərə özünə deyəsiz. Mən bu halda yenə də Əlbəy sizə çox-çox təşəkkür eləyirəm. Vaxt ayırıbsınız. Bir neçə gün Chicago-da, Chicagodasınız. Vaxtınızı bizə verdiniz bu gündə, bu ikinci gündür. Səbətdə bizdən ayrılırsınız. Yəni inşallah ki, yaxşı səfəriniz olsun. Geri Almaniya, Almanda qalırsınız. Ə bir daha təşəkkürlən qaydırıq sizə kitabınızın haqqında keçən söhbətimizin davamı. Bu gün mən daha istərdim ki özünüz seçəsiz mənim də köməyim olursa telefon almaqda, həmmətənlərimizlə danışmaqda əlaqə yaratmaqda mən də qulluğuzda varam. Buyurun sizlərə iş sağ olun. Məndə əziz eşidənlərə, şunağın eşidənlərinə hamısına məxsus salamım vardı və ümidim var ki, cinədə siz bəslərdə şərikət eliyasız və olduqca qədər bizə rəhbərlik eliyasız və cinazın bir hesab rəhbərindən və cinazın işlənənlərindən və cinaza kömək edənlərdən və cinazın proqramlərində proqrama icra edənlərin hamısından təşəkkür edirəm. Cinə də deyirəm ki, siz bilin ki, siz doğuran çox böyük təsiriniz var hərəkətimizdə və millətimizə sağ olun sunum. təşəkkür edirəm. Baxın, adı baş yar siz. Bir, mən istərdim ki, keçən həftənin davamında biz feillərdən danışırdıq, qaydalarından danışırdıq və zamandan danışdıq. Hər halda bir çox sizin də demək istədiyiniz məqamlar var idi ki, ona zaman olmadı. Telefonlar da gəldi. Doktor Siya Sədridə lütf elədi, bir az söhbətlərimizə qoşuldu. Bu həftə Həmin söhbətin davamında e, feillərin haqqında mən istərdim, əgər e, mümkün olarsa, özünüz də ona razılıq verdiniz ki, biraz söhbət eləyəsiniz. Açaqsınız bu məsələni bizim e, feillər və zaman haqqında dilimizdə. E, sonra biz e, söhbətimizi sizin e, icazənizlə verlişin ikinci qismətində telefonları açaq və e, həkimlərimizdən də eşidək. Mənim də bu gün dişim ağrımır əm daqonun sonra sakit şey deməyəcəm, sonra su içməyəcəm tez-tez, sonra ağrını sinələmə qoymayacağım, kefim də yaxşıdır, yerindədir. Həm vətənnərlərimizdən də xahiş edirəm, Zəhrənda mənim halımı soruşmayın. Halım çox-çox yaxşıdır indi də mən deyirəm. Buyurun sizlə eşidək. Hər dən bir müsəffan öskürəcəyəm, sonra e, biraz soyuqdərtdir, da olmaz. İşdə ona bizadət eləmişik. Bizim həmləqənlərimiz öskürməyə adət elədikdə, mənimlə burada öskürməyi televiziyona <laughs> birinci <özgürməyi> dəfə bəlkə biz <özgürməyi> gətirmişik. <laughs> Buyurun. Dünənləri bir hesab o İsrailün mübahisimizdə buyurdu ki, feillər nə şəkil sərf olunur və keçmiş zaman və o kəsəvrin sözlərindən oldu və mən ə, siz özünüz oçu bilirsiz dedim ki, əvvəl yaxşıdır ki, feillərin özlərini deyək. Bəl. Və bunu da mən əvvəldə arz edim ki, mən neçə dənə fel özüm bildiyim üçün bir hesab özüm fikirləyirəm ki, ə, bunları zədə etmişəm. Birinci dəfədir ki, bunlar birsəf fel adına gəlir və bunları da burada görəcəksiz. Əgər intiqadız və rədd intiqadız olsa, bunları da deyə bilərsiz. Ya televiziyonda, ya ə, şəxsi təmasda. Beləliklə mən çox təşəkkür edirəm. Bəli, Bə dünən birçi felə zadd elədik. Mən tubarı əvvəldən başlayıram. Bir, bizim birsəf <coughs> bir felə işləyirik. Bəzı vaxt mən burada elə fel, ya o birsəf tun kitab əsəsi Fars dilində nədir? və təsvihiyatın hamısı fars dilindədir. Bəzən olur ki, adam türkçəsini gətirmir və həmin farsdan istifadə edir. Bunu həmmətənlərimiz, yoldaşlarımız başa saldılar. Bəli. Dünən ərz oldu ki, bizim ə, bir də nə məsələn, feili bir hesab ə, işin indiki zamanı vardı ki, bunu bir hesab mən gedirəm, mən gəlirəm, mən oxuyuram bunlardır. Ki mən onlara hələsinə də bir də nə e oldu tapışam öyləndən bu yana bunun üstündə işləyirəm ki, bir şeirləri tapa bilək. Bəlkə getmək biraz... məsdərdən indiki zamana gəlir. Indiki zamana gəlir ki, indiki zamana gələndə gəl birsa felin rişəsi olur. Gəlirik ona biz bir dənə ir, ə, məsələn Orada qalıb o sözün kəlmənin sonuncu birəsə hərfinə əgə oxu olsa oxuyur olar. Məsələn, Hı. cəy ona bir ir, yəni səsli söz və bir dənə də r izafə elərək və o olur indiki zaman. Misal məsələn, gəl ir yox ed ir ya oxu yur, ur orada indiki zaman olur, orada ir olur. Yəni bu laqalıb da sözün son hərfi, birəsə o feilin son hərfi nə olur? Əl xərar bunu indi cümlədə biz bucuz zadə edirik, deyirik. Bir də şirqət edirəm, Əlricə sahildən müqəddəs vətəni ə, atıb gedirsən, dostları yadlara satıb gedirsən. Va get, əbrisab feilin rişəsidir. Ir ə, o indiki zamanda, səndəki əbrisab biz ona deyirik, zəmir-i muttəsil şəxs-i fars dilində. B yəni o zəmidir və onu deyirik. Ondan sonra on bizim daha indiki zamanda bir ayrı feilimiz var. Ona dairik feil məsədləri, məsdar feili bir hesab. Hə. İşin məsdərli indiki zamanı o, o olur mən gəlməkdəyəm, sən gəlməkdəsən, o gəlməkdədir. Budur və biri də bir feilimiz də vardı ki, sərf olunur bu işin yaxın gələcək zamanıdır ki, dünən də o bir gün də İsrail gündə arz isra elədim. Məsələn mən gələrəm, sən kələrsən və bu gələr elmi şeylərdə də təkrar olur. Ə, misal gətirdim ki, günün ə, yer qündə bir dəfə ə, günün dövrəsinə dolanır. Ən. Dolanar məsələn deyirik, amma çox məsələn Türkiyə dilində, fars dilində də deyir dolanır. Almandakı biraz mən bilirəm, alman dilində beləsə oxumuşam. Orda da deyir məsəl indiki zamanından deyir. Bu bizimdirə ayrı formada deyilir. Bə. Bu bu dillərdə yoxdur yəni. Nə Türkiyə dilində, nə fars dilində. Ondan sonra bir əmr feliimiz var ki, əmr felində birsəb mən ə, məsələn ə, deyim sən de deyi, o desin bu bu formudadır. Burada bir dənə də yenə Mirza Mirzadadan bir dənə fel şeir gətirirəm. Bu bucurlar yazır. Dağın, daşın çeşmə olsun, olsun, bağ olsun.